Sabirabadda düzenlenen son zeng mərasiminde çıxış edənlər məzunları təbrik edib, onlara qarşıdakı imtihanlarda uğurlar arzuladılar. Qeyd olundu ki, 40 il əvvəl Ulu Öndər Heydər Əliyev bu məktəbdə keçirilən son zəngdə iştirak edib. Bunu ən xoş xatirə kimi yada salıb, bu məktəbin yeni binasının dövlət başçısı İlham Əliyevin iştirakı ilə istifadəyə verildiyi vurgulandı. Bildirildi ki, bu il Sabirabad rayonu üzrə orta məktəbi 2299 şagird bitirir. Təhsil sahəsində qazanılan uğurlardan danışan natiqlər son illər rayonda ondan çox yeni məktəb binasının və uşaq bağçası körpələr evinin istifadəyə verildiyini diqqətə çatdırdılar. Son zəng saatlı rayonunda da bir sıra tədbirlərlə qeyd olundu. Son zəng mərasimində iştirak edən təhsil işçiləri və məzunlar əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzüb xatirəsinə ehtiramla yad etdilər. Rayonda təşkil edilən son zəng sevinclə yanaşı ayrılıq göz yaşlarına da səbəb olub. 11 il bir sinifdə oxuyan şagirdlər üçün vidalaşma anları yaşanıb. Tədbirdə çıxış edən təhsil işçiləri son zəng günü münasibəti ilə məzunları təbrik edib, onlara yeni həyat mərhələsində uğurlar arzulayıblar. Bildirilib ki, bu il Saatlı rayonu üzrə 28 məktəbi 700-dən çox məzun bitirir. Tədbir məktəblilərin hazırladığı ədəbi bədii kompozisiya ilə davam edib. Aytən Sakitqızı, Aydın Yavərzadə, Əmirəli Əkbər Hüseynov, Sabirabad, Saatlı.